Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Ucar rayon sakini qəzadan 3 gün sonra ölüb, Oxu24.com-un xəbərinə görə Ucar Zərdəb avtomobil yolunda qəzaya düşən Ucar sakini. 1956 cil təvəllüdlü Solmaz Xudayeva müalicə olunduğu Göyçay Mərkəzi rayon xəstəxanasında ölüb. Qeyd edək ki, 3 gün öncə Ucar Zərdəb yolunun Ucar rayonunun Lək kəndindən keçən hissəsində Rəşad Lətofovun idarə etdiyi Mercedes Əvə Cəlal Cəfərovun idarə etdiyi Toyota Corolla M markalı minik avtomobilləri Sərvan Ağayevin əsas yola çıxmaq məqsədi ilə kənd yolunda saxladığı Mercedes M markalı minik avtomobilinə çırpılıb. Nəticədə 10 nəfər, 4 nəfər Zərdab, 6 nəfər isə Ucar Mərkəzi rayon xəstəxanasına yerləşdiriliblər. Ağır xəsarət alan Solmaz Xudayevaya Ucar Mərkəzi rayon xəstəxanasında zəruri tibbi yardımlar göstərildikdən sonra müalicəsini davam etdirmək məqsədi ilə Göyçay xəstəxanasına göndərilmişdir. Qeyd edək ki, Ucar rayonu Qarabörd kənd sakini Solmaz Xudayeva Ucar rayonu tarix-diyarşünaslıq müzeyinin müdiri işləyib.